Hər kəsə salam, kanalıma xoş gəlmisiniz. Necəsiz? Ümid edirəm ki, hər biriniz yaxşısınız. Düzəlmişik yola, gedirik özümə paltar almağa. Dedim elə mən də niyə bunun bir balaca mini vlog çəkməyim. Həm də ki, sizlərə də biraz görüntü çəkərəm ki, ən azından kanalımda da aktivlik olsun. Çünki kanalımda aktivlik bu aralar çox dəhşət dərəcədə ölüb. Burada ilk öncə Araz Marketə girmişdik. Araz Marketin bilirsiniz ki, qabları olur ya və yaxud da nəsə belə şeylər olur, amma çox gözəl qablar var idi endirimdə. Bunlar 2 manat, 1 manat, 3 manat arası belə dəyişirdi. Çox bəyəndim. Əsasən zeytun qabından xoşum gəlmişdi, amma rənginə görə onu heç seçim eləyə bilmədim. Nəysə ki, getdik paltar alınan yerdən çox çəkiliş edə bilmədim. Dedim belə bir gətirim, ən azından aldıqlarımı sizlərlə paylaşım. Burada belə bir fırça dəsti almışam. Bu fırça dəstini mən keçən dəfə Temudan almışdım baldızım üçün, amma bunu bu dəfə özüm burada gördüm. Dedim ki, elə özümə də alım. Ən azından insan bəzən elə yerdə olur ki, ehtiyacı olur, lazım olur istifadə eləməyə. Ona görə də özüm üçün də götürdüm. Çox gözəldir. Həqiqətən balaca da olsa, amma keyfiyyətcən yaxşıdır. Sonra isə belə bir maska almışam. Bu aralar maskalara ehtiyacım var. Həqiqətən, yəni çox xoşum gəlir, istifadə eləyirəm. Belə bir şüşə turbuçka almışam. Bu şüşə turbuçkanı mən əslində Temuda görmüşdüm, amma burada gördüm, çox da bəyəndim. 50 qəpik idi. Bilsəydim çoxdan alardım. 1 manatlıq mağazadan almışam bu arada. Sonra belə bir köynək almışam özümə. Mən əslində çox sevirəm belə rahat bir şeyləri, futbolka kimi. Yəni çox sevdiyimdir. Ona görə də belə rahat bir şeylər alıram ki, gündəlik geyinim. Həm də ki, biraz boş model daha çox xoşlayıram. Çünki mən arıq olduğum üçün boş modellər daha çox rahat olur mənə. Sonra belə bir şalvar almışam. Bu şalvarı da dəhşət dərəcədə bəyəndim. İndi burada o dərəcədə keyfiyyəti, görünüşü görsənməsə də, amma inanın qızlar çox rahatdır. Ən sevdiyim sport dəsti, yəni sport kimi gedir, belə deyim. Çox sevirəm belə rahat şeyləri. Əgər xatırlasam, mağazanın adını yorumlarda qeyd edəcəm. Belə qızlar, mənim alış-verişim bura qədər. Videomun da sonuna gəldik, çatdıq. İnşallah ki, növbəti videolarda, vloglarda görüşərik. Özünüzə yaxşı baxın. Hələlik. Belə mənim alış-verişim bura qədər idi. İzlədiyiniz üçün təşəkkür edirəm. İnşallah ki, növbəti vloglarda, növbəti videolarda görüşərik. Hələlik.